Oğuzda qoyunçuluq inkişaf etdirilir. Fermerlər bildirirlər ki, bu sahəyə az xərç çəkməklə yüksək məhsul əldə etmək mümkündür. Oğuzda qoyunçuluğa maraq artır. Fermerlər bildirir ki, bu sahəyə az xərç çəkməklə yüksək məhsul əldə etmək mümkündür. Artıq 23 ilə yaxındır ki, bu işlə məşğul olan Əyyub Cavadov deyir ki, ölkədə kiçik və orta sahibkarlığın inkişafı üçün geniş imkanlar var. Ərzaq bolluğu yaratmaq isə fermer və sahibkarların üzərinə düşür. Ona görə də maldarlığın inkişaf etdirilməsi məqsədilə 70 hektar ərazidə yataq salıb. Daha 30 hektarda malqaranın, eləcə də ailənin ərzaq təhlükəsizliyini təmin etmək məqsədilə arpa və buğda əkir. Kiçik sahibkarlara, orta sahibkarlara dövlət dəstəyi təcil olmalıdır. Cənab Prezidentimizin bir nömrəli diqqət qayğısı nəticəsində öz həllini tapır bu. Fermer son illər təsərrüfatda keçi sayının artırılması istiqamətində iş aparıldığını deyir. Belə ki, məskunlaşdıqları ərazidə keçilərin döl vermə və inkişafına münbit şərait var. Digər tərəfdən bütün dünyada olduğu kimi, ölkəmizdə də keçi ətinə və südünə ciddi tələbat yaranıb. Bu baxımdan fermer Əyyub Cavadov təsərrüfatında yeni dəyişdirilən deyil, məhz yerli keçilərin sayının artırılmasına xüsusi diqqət yetirir. Qoyunçuluq təsərrüfatında keçi saxlama anda çox böyük əhəmiyyəti var. Keçi təsərrüfatı ən qiymətli təsərrüfatdır. Ona görə ki, bir keçi el olur ki, 3 bala balalayır. Ən yüksək, ən qiymətli təsərrüfatdır. Ona görə keçinin südü, ana südünü əvəz edən keçi südüdür. O cümlədən də keçinin balası 5 aylıq, 6 aylıq çəpiş, 8-10 kiloluq çəpişin ətinin qiyməti yoxdur. Fermerin sözlərinə görə, qoyunçuluq təsərrüfatında infeksiyon xəstəliklər əleyhinə aparılan profilaktik tədbirlər mühüm rol oynayır. Kütləvi peyvəndləmə nəticəsində təsərrüfatda xüsusilə təhlükəli olan infeksiyon xəstəliklərə təsadüf edilməyib.